istəyirəm ki, bayram günləridir deyib vaxtınızı boşa xərcləmirsiniz. Çünki fasiləni tənbəlliyə çevirmək olmaz. Elə bugünkü Magin qonaqları kimi ilk olaraq isə dəyərli Nərminlə başlayacağıq. Mən onu uşaqlıqdan tanıyıram. Bugün isə o mənim qonağımdır. Buyur Nərmin, xoş gəlmisən. Xoş gəlmisən və gəl bir az başlayaq ki, hər şey sənin üçün hardan başladı və musiqi ilə necə tanış oldun? Mən artıq 4 yaşımdan musiqi ilə məşğul oluram. Bu aslında yəni çox təsadüfə alınmışdı. Çünki mən uşaq olanda bağçaya getməmişdim, amma valideynlərim də istəyirdi ki, mənim o boş vaxtımı necəsə hansısa qiymətləndirsinlər. Bəli, sağ olsun valideynlər. Sonra bizim yanımızda da 26 sayılı məktəb var idi, musiqi məktəbi. Məni elə belə ora qoydular. 1-2 il orada musiqi təhsili aldım, solfeggio ixtisas. Ondan sonra onlar dedilər ki, bəlkə Nərmini bir-bir adına ortaq səs musiqi məktəbinə verəsiz. Çünki yəni ki, görürük ki, onun istedadı var və s. Aha, nə gözəl. Yəni ki, ondan sonra bir-bir də oxumağa başladım. Ondan sonra da əlbəttə bu iş ciddiyə mindi. Mən həmçin özüm də yəni musiqidən ayrılmaq istəmirdim. Və belə-belə gedir, ola-ola. Sevdin. Sevdin yəni, fortepiananı sevdin. Ən böyük layihələr hansı ki iştirak eləmək həqiqətən də sənin üçün böyük təcrübə idi, böyük auditoriya idi, səni dinləyənlər çox dəyərli insanlar. Yəni, məncə, ümumiyyətlə, əsasən də indi müsabiqələrdə yaxşı nəticələr almaq, bu artıq öz yaxşı bir göstəricidir. Amma, məsəl üçün, mən bu il Berlində ilk solo konsertim olmuşdu. Yəni, əslində, bundan qabaq mənim solo konsertlərim İtaliyada, Polşada və həmçində Bakıda olmuşdu. Amma, yəni, əsasən, bir saat çərçivəsində idi. İlk dedin, mən də dedim, nəcə? Bir saat, yəni, müddətinə görə demək istəyirsən ki, bu ilk dedin. Yəni ki, əsasən, yəni, bir saat çərçivəsində olurdu. Amma bu dəfə proqram 90 dəqiqəli idi. Yəni, mən də əslində o 90 dəqiqənin sonlarına yaxınlaşanda, mənim özə orada axırıncı əsərim listin ikinci rapsodiyası idi, ikinci macar rapsodiyası çox tanınmış. Yəni, mən özüm də fikirləşirdim, görürsən ki, sonuna qədər çatdıra biləcəm yox, çünki mənim üçün birinci dəfə idi. Ümumiyyətlə, bu konsert başqalarından çox daha fərqlənirdi. Çünki elə bir, mən özüm, öz professorumla, Ben Götzke ilə proqramı tərtib elədim. Konsertin adını da biz özümüz fikirləşdik. Yəni ki, çox məşğul oldum. Yəni, sadəcə proqramla məşğul olmurdum. Həmçinin proqramı tərtib edirdik, adını fikirləşdik, sonra kontaktdaydım çox. Ondan sonra bu, Berlinin Schlossbritz-də oldu, onun zalında. Zal çox böyük idi və mənə çox maraqlı idi də ümumiyyətlə nə qədər insan gələcək. Çünki mən Berlində hələ çox da tanımıram. Əlbəttə ki, haradan xəbər tutdular səndə? Yəni, əslində biletlər satılırdı, həmçinin afişalar var idi şəhərin müxtəlif yerlərində və həmçinin də internet səhifələrində. Konserti 1-2 saat qalmış, artıq konserti təşkil edən bir neçə insanlardan biri gəl dedi ki, bugün axşam biletlərimiz də oradan da çox yaxşı gedir. Yəni ki, zal çox olacaq adamlarına. Yəni belə, əslində birinci çox həyəcanlı idim, amma ondan sonra ikinci hissəsində artıq deməli o həyəcanım yox idi. Həyəcanı yox idi. Hansı əsəri ifa eləmək sənin üçün çox böyük hadisə idi? Yəni ilk bir əsər var idi mi ki, bu sənin solo konsertində? Mən elə bir bu 90 dəqiqəli proqramda əslində Mozartın sonatasını mən birinci dəfə çalırdım, yəni səhnədə. Ona görə mənə maraqlı idi necə səslənəcək, insanlar necə bunu qəbul edəcək, amma yaxşı oldu. Bəhbəhlə də danışırdılar, mən videonu izlədim bu haqda xəbərlərdə. Nə gözəl. Və eyni zamanda uşaqlıqdan bəri, yəni birinə sual vermək ki, uşaqlıqdan bu işlə məşğul olan ki, hansı layihələr, bir az onda çətindir. Çünki o qədər saydı ki, itirib ki, hansı necə keçmişdi. Amma hansı böyük masterclass almışsan, böyük sənətçilərdən, piyanoçulardan o haqda bizə danışardın və eyni zamanda kimlərlə eyni səhnələri bölüşmüsən, bu sənin üçün unudulmaz olub. Bu nə qədər müxtəlif konservatoriyalı, müxtəlif tanımış professorlarının ustad dərsləri almışam. Onlar
onlardan bir neçəsi, məsəl üçün professor Andrei Belmont-da. Biz onunla Almaniyada tanış olmuşduq. Ondan sonra o məni İtaliyada keçirilən Epan festivalına dəvət etmişdi. O mənim ilk master klasım idi həmçinin. Və məncə bu da çox vacibdir ki, yəni ilk ustad dərsin sənə maraqlı olan insanla keçsin ki, sonra sənə sevdirsin. Ümumiyyətlə onun musiqiyə baxışı, başa salmağı mənim o qədər çox xoşuma gəldi ki, mən bu ustad dərslərin hətta hər ay olsun belə istəyərdim yəni o dərəcədə. Ondan sonra mən Amerikanın Juilliard Konservatoriyasından professor Robert McDonald, ondan sonra Fransa Konservatoriyasından Mozart Batskite, sonra İngiltərənin London Musiki Akademiyasından Mil Hemish və əlbəttə ki, öz professorumdan da həmçinin Ben Göske ilə də biz Almaniyada master class-larda mən iştirak etmişdim. Bundan başqa İlya Şeps və s. Nə gözəl. Musiqinin öz dili var Nərmin, amma güman ki, bu müəllimlərlə də kontakta keçmək üçün sən ingilis dili kifayət edir sənə? Mən ümumiyyətlə hal-hazırda ingilis dili, alman dili, rus dili və həmçinin türk dilində sərbəst danışa bilirəm. İndi harada təhsil alırsan? Mən indi Almaniyanın Hannover şəhərində musiqi təhsilimi davam etdirirəm, Ben Götzken sinifində. Aha, universitetin adını da desən, həqiqətən də sənə çox əlaqəlidir. Hannover Hochschule für Musik, Theater und Medien. Azərbaycanca? Musiqi, dram və media universitetinin üçüncü kurs tələbəsisən, nə gözəl Nərmin və eyni zamanda prezident təqaüdçüsüsən. Bu neçənci ildə baş verib və bir də qızıl kitabımızda adın var. Mən artıq 10 yaşımdan prezident təqaüdçüsüyəm. Bu əlbəttə çox sevindirici halı ki, bu belə gənc yaşımda təqaüd olaraq görmüşəm. Bundan başqa 2012-ci ildə mən gənclərin mükafatına layiq görüldüm və keçən il mən prezident mükafatına layiq görüldüm. Bunlar hamısı əlbəttə insanı həm həyəcanlandırır, həm də məsuliyyətini daha da artırır. Və eyni zamanda Nərmin piyanoya qayıtsaq, yəni sənin fəaliyyətinə, hansı piyanoçulardan və yaxud hansı bəstəkarlardan ruhlanırsan, yəni onların əsərləri səni həqiqətən də özünü kəşf eləməyinə imkan verir? Bu çox çətin sualdır əslində. Əgər soruşsanız ki, ən sevdiyim bəstəkar hansıdır, bu da mən əslində demək olar, çətin olar. Çünki mənim hər yaş dövrümdə demək olar, müxtəlif bəstəkarlar olur. Amma bir neçə bəstəkar var ki, onlar heç vaxt, yəni ki, həmişə dəyişilməz olaraq qalır. Onlardan biri Frederic Chopin, Sergey Rachmaninovdur. Və həmçinin mən Ludwig van Beethoven-i də çox xoşlayıram. Və həmçinin siz mənə soruşsunuz ki, kim səni ruhlandırır, yəni kimi musiqi sevəsələr, mən Beethoven deyədim. Çünki onun həmçinə həyatı da heç rahat, yəni ki, asan olmayıb. Yəni, mən onun yardıcılığını oxuduq, yəni daha da yaxşı öyrəndikdən sonra. Yəni ki, o təəccüb, o sir, o və s. Bəli, və həmçinin də o qulağı ilə yaşadığı problemdən sonra da yəni ki, ən tanınmış əsərlərini yazması. Yəni, heç nəyə baxmayaraq yenə də o musiqisini bəstələməsi, məncə bu təkcə mən yox, hamını çox motivə edir. Azərbaycan bəstəkarlarından bəs necə? Hansıların əsərlərini daha çox bacarırsan? Mən ən çox Qara Qarayevin əsərlərini ifa etməyə və həmçinin dinləməyə çox xoşlayıram. Nə gözəl. Eyni zamanda gələcəkdə özünü harada görmək istəyirsən, Nərmin? Bax, bu qədər uğur səni hara aparır? Ya, bu da əslində mənim indi deməyim bəlkə də məncə arzularım var, yox Nərmin, hədəflərim var. Məncə özünü görmək istədiyin, o barmaqları görmək istədiyin səhnələr, piyanolar. Yəni, indi bakalavrım mən 3-cü kursundayım. Ondan sonra onsuz da magistr gəlir, ondan sonra yenə 2 il də var. Yəni, bu artıq 4 il eləyir. Amma ondan sonra əlbəttə istəyərdim ki, Azərbaycanın müxtəlif səhnələrdə daha sıx-sıx, daha tez-tez təmsil edə bilim müxtəlif konsert proqramları ilə. Və bundan başqa, yəni təkcə solo yox, həmçinin də duet şəklində və ya trio və s. Çünki, məsəl üçün, indi də mən Hannover-də bir təqaüdə layiq görürdüm artıq 2015-ci ildən. Live Music Now Hannover. Bu elə bir təqaüddür ki, elə bir sənin ayda 2 konsertin olur, amma duet şəklində. Mən Violonçelo ilə duet şəklində biz, yəni CV-mizi göndərdik.
Ondan sonra orada elə bir müsabiqə şəklində idi. Biz də orada həmçinin proqramımızı ifa elədik. Və həmçinin orada onlar nəinki insan çalma, qrupun çalmağına və həmçinin də interpretasiyaya da çox baxdı. Yəni ki, bizim danışıq şəklimiz, əsərlər təqdim etmək və s. Yəni bu xüsusiyyətlər ümumiyyətlə Almaniyada, Avropada çox böyük, yüksək qiymətləndirilir. Nə gözəl. Bəli, ondan sonra biz də bu Live Music Now Hanova təqaüdçülərindən biri də olduq. Və yəni demək istəyirəm ki, soladan başqa mən həmçinin duet şəklində, trio və s. də çox maraqlı gəlir. Bəli, maraqlı gəlir, həm də bu böyük təcrübədir sənin. Bəli, yəni həm də səhnəni tək deyil, başqa kimsənlə bölüşməkdir, bu həmişə maraqlıdır. Yəni, həmişə, hansı daha rahatdır Nərmin bəs? Mən deyərdim ki, əslində, yəni duet şəklində və trio şəklində onda daha bəlkə rahat olar, amma bir tərəfdən də yəni bilirsən ki, əgər sənin orada hansısa bir səhv olsa, yəni təkcə sən yox, ona da pis olacaq ya da o da nəsə bir səhv eləsə, amma sən səhv eləməsin, amma yenə də ikiniz, yəni bu həmçinin ya bu biraz asan da olsa da amma belə baxanda əslində bəli, daha məsuliyyətlidir bəlkə də, çünki orada sən sadəcə olaraq tək özünü təqdim etmirsən. Aha. Bəli, Nərmin, Almaniya və Avstriyada da hələ sənin konsertlərin var, hansı ki uğurlar arzulamaq düşür bizə ancaq. Çox sağ ol gəldiyin üçün. Növbəti uğurlarının hamısında magi olaraq səni gözləyir ürəkdən. Uğurlar sənə. Magda fasilələr çoxdur, hamısı da maraqlı və dinamik elə sujetlərimiz kimi. Salam maqlar, ən sürətli avtomobilin hansı olduğunu bilirsinizmi? Bilmirsinizsə, diqqət ekrana. Bu buraxılışımızda ən sürətli avtomobillərin top 3-lüyünü görəcəksiniz. İlk pillədə 2016 Hennessy Venom GT öz yerini tutur. Maksimal sürəti 440 km/saatdır və 100 km/saat sürətə cəmisi 2.5 saniyə çata bilir. Mühərriyinin həcmi 7800 kub santimetr, gücü isə 1407 at gücünə bərabərdir. İkinci pillədə maksimal sürəti 437 km/saat, 1400 at gücünə malik, 4200 kub santimetr həcm mühərrikli 2012 GT9 V-Max-dır. O, 100 km sürətə 3.1 saniyəyə çatır. Üçüncü pilləni 435 km/saat sürətlə 2008 Vector WX8 Hypercar tutur. O, 100 km/saat sürətə 2.6 saniyəyə çatır. Mühərriyinin gücü 1250 at gücünə, həcmi isə 7800 kub santimetrə bərabərdir.
Dəyərli qonaqlar, xoş gəlmisiniz və hələ həmişə siz gələsiniz belə xoş mahnılarla, ifalarla. Çox sağ olun. Və Cahandar, başlayaq sənlə ki, haçandan musiqi ilə məşğulsan, nə zamandan kəmançanı tanıyırsan? Mən 17 ildir kəmanca ilə məşğulam, musiqi ilə, uşaq yaşlarımdan. Yəni, bizim evdə çox ifaçılar olub, çox sənətkarlar olub, atam da musiqçidir. Və elə uşaq yaşlarımdan başlamışam. Nə üçün kəmança? Yəni, sən kəmançanı bilirdinmi, nədir, özünü təsadüfəmi tanış? Yox, mən əslində uşaq vaxtı bilmirdim kəmançanı. Yəni, kəmança olaraq bilirdim nədir. Yəni, bundan nə kimi istifadə edirlər, onu bilmirdim. Bəlkə də efirdə görürdüm, amma marağım yox idi da. Amma bir müddət keçəndən sonra maraq artdı və fikirləşdim ki, bir şeylər eləmək olar. Və deyirsiniz ki, kəmança, yəni, məndə, yəni, nəyi xoşuma gəlir, bir yaxın da sual verir. Bəli, nəyi xoşunuza gəlir. Kəmançanın, yəni, görünüşü falan yox, o sıradan bir şeydir. Kəmançanın səsi, səsində olan kövrəlliyi, inilti mənə xoşuma gəlir. Mən bir çox alətlərdə əslində istifadə edə bilirəm. Hansılardır? Uddu, tardı. Simli alətlərdən. Bəli, nağaranın özündə də belə, yəni, qısa olaraq çala bilirəm. Yəni, amma onların hamısı, yəni, buna, sadəcə onlardan bir şey götürüb buna əkiləmişəm də, şey eləmişəm ki... Baş obrazı da kəmançadır. Bəli, bəli, əsas kəmançadır. Yəni, onları buna qonaq olaraq gətirmişəm ki, onlardan bir şeylər öyrənib kəmançıya ötürüm. Aha, nə gözəl. Yəni, əsas alətim budur. Və əsas alət odur, amma biz kəmançanı həmişə müşahid aləti kimi görürük. Eyni zamanda günümüzdə solo ifalar da artıb, istər kəmançada, istər tarda. Siz buna necə baxırsınız və necə planlıyorsunuz? Mən də əsas fikrim və bugün bura çıxmağımda da instrumentalistlərə haradasa biraz dəstək ola bilirəmsə, xoşdur mənə. Yəni, bu günləri siz deyən kimi hamı öyrəşib tardı, kəmançadı xanəndənin yanında. Amma bugün niyə də ayrı ifa eləməyək və yaxud kəmançı olmasın, kanon olsun, klarnet olsun, başqa tar olsun. Bax, nələr edirsiniz bu ayrı solo fəaliyyətdə? Solo fəaliyyətdə istədiyim qədər dünya musiqlərindən, müasir musiqlərdən. Yəni, əslində, milli musiqlərimiz də ifa eləyirəm. Amma bacardığım qədər dünyəvi musiqləri də götürüb, onunla bizim musiqlərlə sintez eləyib, daha maraqlı işlər ortaya çıxarmağı istəyirəm və sevirəm. Elə ifa elədiyiniz mahnı da türk musiqisi idi, değil mi? Bəli, türk musiqisi. Mən orada da kurs alıram, yəni sıra düşdüyüzdən, getdiyizdən. Asasinalı da musiqi kollecini bitirmişəm, amma Türkiyədə gedib kurs alıram, Türkiyəni sevirəm, musiqisini sevirəm. Kəmançanı nə daha yaxşı müşahidə edir? Bugün nağara inansınız. Kəmançanı biz çoxdan da, 8 ilə yaxındır, onlar da ilmətlərində bir yerdə işləyirik. Və elə mənə uyğun oldu ki, bu günləri, yəni əslində çox alət gətirə bilərdim. Yəni, nağaranın yerində başqa alət ola bilərdi, kanon ola bilərdi, skript ola bilərdi. Amma istəmədim. Həm Elməddinlə 8 ildir bir yerdə işləyirik, o məni başa düşür. Aha, bu önəmlidir bu. Və birinci növbədə ki, haradasa davulun səsi və o nağara da gətirə bilərdim. Mən özüm ona dedim ki, davul gətir. Çünki davulun səsi nağaradan biraz daha barxatlıdır, daha bastı və kəmançıya haradasa uyğundur. Aha, Elməddin, sizlə bu haqda danışmaq istəyirəm. Nədir davul, nədir nağara, nədir bu alət? Bu alət onda nağaradır, böyük nağaradır. Türklər davul deyirlər. Türklər deyil. Görsünüz, Cahandar, siz də nə sevirəm? Biz Türkiyəni çox sevirəm. Sözünü kəsmək istəmədim qardaşımı. Yəni, böyük nağaradır. Çünki nağara görkəmindədir ipləri, aşıqları. Sadəcə ölçü olaraq ölçüsü böyükdür nağaradır. Bəs bunun üz tərəfi var, hansı ki ağdır, başqa materialdan da arxası isə? Musiqçilər arasında buna kapron deyirlər. Hə, bu kapron, bəs plastikdir, ayə sağ olun. Bir də dəri, keçi dərisi də var. Şəhlənmədə də fərq var təbii ki. Mərkəzdəki qaranı soruşmaq istəyirəm. O ideyada bəzi səslər var ki, o səsləri boğur o səs. Ölçü böyüdü deyim, yəni qoymur səsi yaymağa. Məsələn, əl atanda... Yoxlayaq. Üzür istəyirəm. Bir var belə səsdir, bir də var. Aha, kəsdi səsi. Bəli, bəli, səsi alır. Səsi boğur belə. Bəli. Kəmançada da yastıq var, hansı ki bildiyim qədə bu funksiyanı idarə edir. Bəli, eyni funksiyanı. Yəni artıq səsləri o ləğv eləyir və daha yumşaq, daha insana çatan səs verir. O inilti dedim və o inilti deyil, o paduşqanın haradasa köməkliyi ilə gəlir. Aha, bəs nağara hansı aləti daha gözəl müşahidə edir? Nağara alət olaraq Qafqaz alətidir. Yəni, bu alət ritm alətidirsə, hər hansı bir aləti müşahidə eləməyə
ritm cəhətdən qadirdir. Sadəcə olaraq onu ifa eləyən mükəmməl ifa eləməlidir ki, yəni o alətə uyğun olaraq nəsə bir ritmlərdən çalışdığı qədər ona uyğun olsun. Bəli. Çox sağ olun Elməddin. Bəs nə planlayırsınız özünüzü, harada görürsünüz, nə yiyə bilərsiniz bu kamança ilə Cəhandar? Əslində siz mənim əlimdə gördüyünüz kamança normal kamança deyil. Aha, niyə? Niyə? Yəni, hamı kinlə fərqlərini, bir çox kamança ifaçıları mənə kamançamı götürür və çala bilmirlər. Niyə? Mən kamançamın qolu normal kamançaların qolundan daha genişdir, daha qalındır. Aha, bu da ki, niyə? Bunu əslində özüm fikirləşmişəm bu kamança. Aşıqlarına da fikir versəz, yəni kamança aşıqlar deyil. Bəli. Bu klassik kitaran aşıqlardır. Mən bu aşıqları çox götürüq elədim, türk sənətkarlarla oturdum, danışdım ki, necə eləyim ki, bizdə problemdir. Aşıqları sıxırsan, bir məclisdə, bir konsertdə çalırsan, aşıqlar buraxır, taxta olduğundan. Bəli. Amma bu mexanizmdir, bu çox rahatdır. Və bu yeniliyi mən kamançaya gətirdim və bayaq dediyim kimi, kamançanın qolun genişləndirdim ki, səsi daha bayaqlar dedi, iniltili olsun, daha barxatlı olsun. Yəni nazik qolda istifadə edəndə, nazik qolda çalanda istər istəməz səs daha zilə qaçır. Amma qol qalın olanda, qol daha ələ yatımlı olanda səs effekti dəyişir. Bu bunu başqa alət eləmir. Yəni bizim alətlərlə tanıdığımız kamançanı dəyişmiş olmur bu elədiyiniz? Yox, mən yəni görünüş olaraq çox şey də dəyişməmişəm. Bir dənə aşıqlardır mən. Ustadımı da burdan salamlayıram, Elnur Əhmədov, Respublika Əməkdar Artisti. Onunla dünənləri mən oturdum, söhbət elədim. Əslində, baxdı və dedi ki, yəni bu tutursa, yəni bu yaxşıdırsa, effektiv varsa, niyə də olmasın ki? Nə gözəl. Onda belə çıxılırsınız, yenilikçisiniz. Demək olar. Uğurlar arzulamaq qalır bizə də bu sahədə. Çox sağ olun gəldiyiniz üçün. Uğurlar hər birinizə. Etdiyiniz işin ən yaxşısını və zamanında edin gənclər. O zaman dağ başında olsanız belə sizi axtarıb tapacaqlar. Həmişə öz işinizin, öz sahənizin axtarılanı olmanızı sizə ürəkdən arzu edirəm. Bugünlük Magdan bu qədər. Sonda Lady Shar'ın mağazalar şəbəkəsinə və MN Studio'ya. Təşəkkürlər, görüşərik.